Artık tekiden şikayetin varsa veya daha pisi, köklükten eziyet çekirsense herkes kimi senin de ağlına ilk gelen sual az kalsam tez ve süratli arıqlayabilirim olacaktır. Seni çok yormadan bu sualına biz kısaca cevap verek. İlk dövrlerde bəli, sonraki mərhələlerde xeyir. Bu cevap sizin için kifayet edirse elə videonu burada sonlandırıp çıxabilirsiniz. Yox, əgər izahını öyrənmək istəyirsinizsə, o zaman videonu sona qədər diqqətlə izləyin. Düzgün arıqlamaq üçün bilməyinizi istədiyim bəzi tövsiyələrim olacaq. İlk öncə ac qalmaq mövzusuna toxunaq. Məsələn, gün ərzində nə qədər ac qalacaqsınız? Ortalama yəqin ki, ən uzun gün ərzində ac qalma müddətiniz 12-18 saat aralığında olacaq. Bu müddətin sonunda nə isə bir şey yiyəcəksiniz, elə deyilmi? O yediyiniz qidanın əksər qismini vücudunuz yağ asidləri şəklində depolamağa çalışacaq. Səbəbini deyim. Çünki siz 12-18 saat uzun zaman aralığında ac qaldığınız dövrdə vücudunuz stres rejiminə keçir. Bu prosedur hormonlar sayəsində baş verir. Həmin müddət ərzində vücud stres səbəbindən öz maddələr mübadiləsi sürətini aşağı salır. Başqa sözlə desək, vücud metabolizmanı ekonomik, yəni qənaətcil rejimə keçirir. Ac qalınan 10 neçə saat sonra nəsə qida qəbul edəndə vücud onun kiçik bir qismini enerjiyə çevirir, həyatda sağ qalmağınız üçün. Qidanın qalan böyük qismini isə stres səbəbindən depolamağa başlayır, daha sonra ac qalacaq qorxusu ilə özünə ehtiyat yığır. Bu da kökəlməyinizə, el deyimi ilə piylənməyinizə səbəb olur. Bunları nəzərə alaraq bilin ki, gün ərzində tez-tez və çox qida qəbul edən orqanizmə sahib insansınızsa, uzun müddət aclıq dövrünə siz qısa zamanda keçməyin. Əks halda dediyim kimi, vücudunuz stres rejiminə keçəcək və arıqlamaq istəyirəm düşüncəsi ilə kökəlməyinizə daha çox şərait yaradacaqsınız. Mənim sizə tövsiyəm aclıq müddətinizi öncələri az tutun və yavaş-yavaş mərhələli şəkildə artırın. Yaxşı olar ki, bunu həkim nəzarətində edəsiniz. Sualın ikinci hissəsinə tez və sürətli arıqlamaq mövzusuna gəlincə isə bu düşüncəni tamamilə ağlınızdan atmağınızı istəyirəm. Özünüz məntiqlə bir düşünün. O çəkiləri 3-5 gün kimi qısa müddət ərzində yığmamısınız axı. Belə olduğu halda məntiqlə yanaşsaq, heç 3-5 gün ərzində itirmək sizcə sağlamlıq cəhətdən düzgün bir addım olarmı? Təbii ki, xeyir. İlkin mərhələlərdə yanlış pəhrizlə biraz səki itirə bilərsiniz, amma bayaq izah etdiyim kimi, stresə düşmüş vücud bunun acığını sizdən artıqlaması ilə çıxaracaq zaman içində. Çəkiləriniz bərpa olacaq. Amma bundan əlavə uzun müddət ac qalmaq və yanlış pəhrizlər səbəbindən bədəninizin günlük ehtiyacı olan vitamin minerallardan da özünüzü məhrum etmiş olacaqsınız. Bu da öz nəticəsini saç tökülməsi, dəridə solğunluq və ləkələr, dırnaq qırılmaları və s. kimi bir çox problemləri özü ilə gətirəcək. Əlavə olaraq selülit, dəridə çuxurlar və qırışlar yaranacaq, təzyiq problemləri səbəbindən isə ürəyin ritmi pozulacaq. Hormon fəaliyyətindəki mənfi istiqamətə dəyişikliklər də belə yanlış arıqlamağın nəticəsi kimi qiymətləndirilir. O səbəbdən bunları nəzərə alaraq qısa zamanda əldə edilən aldadıcı nəticələri özünüzə uğur görməyin. Əksinə səbirli və əzmli olun, doğru bilgilər əsasında qalıcı nəticələrə köklənin. O zaman çəkdiyiniz əziyyətlər də boşa çıxmaz. Ruh düşkünlüyü, özünə inamsızlıq da yaşamarsınız. Bilirəm, hamınızın ağlında indi bir sual dolaşır ki, bəs sağlam və qalıcı arıqlamaq ayda neçə kilo çəki itirməkdir? Bunu da cavablayım. Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata əsasən insanların yaşlarından, hormonlarının fəaliyyətindən, günlük həyat tərzi və aktivliklərindən asılı olaraq ay ərzində ortalama ən sağlam və qalıcı itirilən çəkinin miqdarı 3-5 kilo arasıdır. Bu göstəricinin pik kütləsi üçün nəzərdə tutulduğunu da unutmamaq lazım. Və bir şeyi də nəzərinizə çatdırım ki, insan çəkini karbondioksid halında bədəndən atır, amma həmin ərəfədə vücud ya yağ kütləsindən, ya su kütləsindən, ya da əzələ kütləsindən çəki itirir. Əzələ kütləsindən çəki itirmək bildiyiniz kimi sağlamlığa zərərlidir. Su kütləsindən itirilən çəkilər insan su və sulu qidalar qəbul etdikcə yenidən bərpa olunur və uzun müddət belə çəki itirməyin sağlamlığa bir çox zərərləri də təsirsiz ötüşmür. Bu başqa videonun mövzusudur, amma bizi izləməyə davam. Ən sağlam arıqlamaq dedikdə vücudun yağ asidlərindən, yəni bu yağ asidlərinin birləşib əmələ gətirdiyi pi kütləsindən qurtulmağı nəzərdə tutulur. Bu proses isə bayaq qeyd etdiyim kimi çox qısa zamanda və tələsik baş vermir. Unutmayın. Ən uğurlu nəticələr zamanla əldə olunanlardır və uğurlu insanların həyatlarını araşdıranlar bu cümlənin necə də həqiqət olduğunu bilirlər, anlayırlar. Videonu faydalı hesab edirsinizsə, tanışlarınızla da paylaşın. Sağlam TV Az ailəsi sayənizdə böyüsün və sizlər üçün daha çox faydalı məlumatlar paylaşaq. Dəstəyiniz bizim üçün önəmli. Kanala abunə olub, bəyənməyi də unutmayın.